xeyirli olsun dəyərli izləyicilərimiz. Biz hal-hazırda öz səsi ilə, əməlləri ilə dastana dönən İgid Qəhrəman oğlumuz Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canını fəda edən Ali Baş Komandanın bir çağırışına səs verərək dəmir yumruq kimi birləşən Yusifov Xudayarın ev muzeyində, Qəhrəman İgid şəhidimizin ev muzeyində. Bugün özümüzə borc bildik, Bərdə rayonu Şəhidlər Xiyabanını ziyaret edək. Qədim Bərdə hər zaman öz igidləri ilə seçilən rayonlarımızdan olubdur. Biz bütün bölgələrimizdə yaşayan, bütün Azərbaycanda olan şəhidlərimizin ruhu qarşısında dərin ehtiramla baş əyirik. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canlarını fəda edən oğul-qızlarımızın ruhu qarşısında baş əyirik. Və bugün mənimlə birlikdə ürəyində 3 ildir Xudayarın sevgisini yaşadan vətənpərvər qızımız əslən Ordubaddan olan Naxçıvan Muxtar Respublikasından Ordubaddan olan Gülkin qızımız və vətənpərvər qızımız Süsən xanımdır. Birlikdə biz Bakı şəhərindən Bərdə Şəhidlər Xiyabanını ziyarət etməyə gəldik və özümüzə borc bildik ki, Gülkin gəlib Xudayarın yaşadığı evi, Xudayarın anasını ziyarət etsin, öz ehtiramını, öz istəyini, arzusunu anaya bildirsin. Radana, mən sizə bütün bizi tanıyanların, hər kəsin salamlarını gətirmişəm. Zəfər TV VN kanalının mətbuat katibi Ruslan Kamalov bizim dəyərli vətənpərvər oğlumuzdur. Elə o özü də əslən Bərdədəndir. Hər zaman ürəyi onun da vətən işi ilə döyünür. Sizə məxsusi salamlarını göndərib. Sağlamlığında problemləri var idi, gələ bilmədi. Məhərə müəllim özü də sizə salamlarını göndərib. Biz sizlərin qarşısında dəyərli şəhid ailələrimiz, sizlərin qarşısında baş əyirik. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Yanımda Elməddinimizin atası əyləşib, çox sağ ol deyirəm ona da. Elməddin kimi bir oğul, qəhrəman oğul böyütdüyü üçün. Radana, bir iki kəlmə düzdür. Xudayardan biz nə qədər danışsaq bitən deyil. O Xudayarlar özləri öz əməlləri ilə dastanları yazdılar. Amma istəyirəm ki, bir iki kəlmə siz özünüzlə danışasınız. Əvvəla mən sizə təşəkkür edirəm, balamıza təşəkkür edirəm, Allah razı olsun. Bütün vətənpərvər balalarımıza Allah versin, içində də qızımız olmaqla, siz olmaqla. Allah bütün şəhid balalarımıza şəhadətini mübarək eləsin, Elməddinin də, Xudayarın. Deyirik, bütün şəhid balalarımız balalarının içərisində olmaqla. Allah bütün valideynlərə səbir dözün versin. Amin. Mən Xudayardan nə danışım, nə deyim. Bir söz vardı, onlar deyib deyib. Yəni, bizə olan vətən sevgisini onlar o canları ilə, qanları ilə göstərib ki, bütün şəhid balalarımız Xudayar dolar deyib. Bunlardan danışmaq çox ağır. Nədək deyək, əziyyətlə saxladı, sevimli böyüdü, gülə-gülə yola saxladı. Bütün canlarını, bütün arzularını, hamısını vətən sevgisinə, vətənə qurban elədilər. Yəni, bu hər oğlun işi deyil. Bizim üçün nə qədər ağır, çətin olsa da, amma bir o qədər də ölkəmiz üçün, millətimiz üçün şərəfdir ki, yəni, bu torpaq üçün, millət üçün canından keçən oğullarımız. Onları da belə dəyərləndirən övladlarımız var. Yəni, bizlə bərabər əgər onlar da bizim dərdimizə şərik olsa, biz hər birimizə təşəkkür edirik. Allah razı olsun. Gəldiyiniz üçün çox sağ olun. Allah səbrinizi versin. Hamıza səbir dözüm versin. Amin. Elmədirimizin atasıdır. Bir oğul vətən müharibəsində iştirak edib, şəhid olub. Bir oğul da vətən müharibəsi iştirakçısıdır. Yəni, belə atalara, belə analara nə demək olar? Ancaq səbir diləyirəm, bir də fəxr edirik belə evlatlarımızın olduğu üçün, belə atalarımızın, analarımızın, Nigar kimi bacımızın, Turgut kimi oğullarımızın, Ərastun kimi oğullarımızın, elmədinlərimiz var, bizim obri elmədinimiz var, evin bir balası. Yəni, ana tək qalsa da qurur duyuruq ki, elə oğlumuz var. Yəni, sayılacaq qədər oğlumuz var. Amma onların da hal-hazırda qazi qardaşları var ki, Allah onlara da şəfa versin. Amin, amin. Hal-hazırda bizim evlatlarımızın torpaqları, aldığı torpaqları qoruyan canı ilə, qanı ilə hər dəqiqə şəhid olmağa hazır olan oğlanlarımız var. Allah onlara can sağlığı versin. Amin. Belə şəhidini sevən vətənpərvər qızlarımız var. Sizin kimi, balamız kimi. Allah
uzun ömür can sağlığı versin ki, yəni o boyda yolu qət eləyib şəhidini 3 il ürəyində arzusu ilə sevişinə yaşasa da böyünlərim onun ziyarətinə can atdı. Allah köməyinizdə dostum, hər birinizdən Allah razı olsun. Biz sizlərə təşəkkür edirik. İgid qəhrəman oğullarımız vətənə olan sevgilərini, ana qucağından isti vətən torpağını seçdilər, vətən torpağı üçün canlarını fəda etdilər. Allah şəhidlərimizin məkanlarını cənnət eləsin. Biz doğma Qarabağımıza qovuşduq. Azad Qarabağımıza üç rəngli bayraqlarımız dalğalanır. Xudayar kimi igid oğullarımızın rəşadətli müzəffər Azərbaycan ordusunun Ali Baş Komandanın müdrik siyasətin nəticəsində 30 illik həsrətə son qoyuldu. Qarabağımız azaddır. Biz fəxr edirik Azərbaycanlı olmağımızla. Qarabağ Azərbaycandır.